Salam, hoş gördük. Asapes Xəbər Mərkəzi yeni xəbərlərlə öz işinə başladı. Xəbərləri isə mən Rüfət Nadirinin təqdimatında əldə edəcəksiniz. Öncə anonslarla tanış olaq. Həndbolçu tələbələrimiz ən yaxşılar sırasında yer alıb. Akademiyamızın tələbəsi Ramil Vəlizadə üzgüçülük üzrə Çexiyada keçirilən beynəlxalq turnirdə gümüş medal qazanıb. Asapes magistrantlarına baş, beyin və boyun zədələnmələri və onların reabilitasiyası modulu tədris edilib. Akademiyanın bədən tərbiyəsi və idman ixtisası üzrə 4-cü kurs tələbələri voleybol idman növü üzrə məşqçilik təcrübəsi keçirirlər. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dövrünə həsr olunan şahmat və dama yarışları başa çatıb. Şahan Olimpiya İdman Kompleksində keçirilən həndbol üzrə kişilər və qadınlar arasında 28-ci Azərbaycan Çempionatı Asapes tələbələrinin uğurlu nəticələri ilə yadda qalıb. Belə ki, akademiyamızın qadınlardan ibarət komandası uğurla çıxış edərək Azərbaycan Çempionatını bürünc medalla başa vurub. Ölkə Çempionatında 4-cü olan kişilərdən ibarət komandamızın üzvü Röyal Əliyev yarışın ən yaxşı həndbolçusu seçilib. Qadın həndbolçular arasında isə Asapes'in 3-cü kurs tələbəsi, çempion olmuş Azər Yol komandasının üzvü Kamila Bayramova ən yaxşı oyuncu adına layiq görülüb. Daha bir maraqlı xəbərimiz var. Üzgüçülük üzrə Azərbaycan Milli Komandasının üzvü, akademiyamızın 1-ci kurs tələbəsi Ramil Vəlizadə Çexiyanın Ostrava şəhərində keçirilən beynəlxalq turnirdə 200 metr məsafəyə butterfly üsulla üzmədə gümüş medal qazanıb. Birləşmiş Krallığın Evolve Health Klinikasının direktoru, fizioterapiya üzrə mütəxəssis Thomas Deckers Akademiyanın elmi tədris laboratoriyasında idman tibbi və reabilitasiya ixtisaslaşmasının magistrantlarına baş, beyin və boyun zədələnmələri və onların reabilitasiyası modulunu tədris edir. Asapesdə bədən tərbiyəsi və idman ixtisası üzrə 4-cü kurs tələbələri voleybol idman növü üzrə məşqçilik təcrübəsi keçirlər. Eyni ixtisasın 3-cü kurs tələbələri isə oyun praktikasını artırmaq məqsədi ilə söz gedən təcrübə prosesində iştirak ediblər. Burada tələbələrə topun oyuna daxil edilməsi, ötürülməsi və qəbul edilməsi qaydaları izah edilib. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dövrünə həsr olunan sabah qrupları tələbələrinin idman yarışları çərçivəsində şahmat və dama yarışları başa çatıb. Beynəlxalq və respublika dərəcəli hakimlər tərəfindən idarə olunan və hər biri 9 turdan ibarət olan yarışda ümumilikdə 9 ali təhsil müəssisəsi üzrə 99 tələbə iştirak edib. Yekun nəticəyə əsasən dama yarışlarında Azərbaycan Dövlət İqtisad Universitetinin tələbəsi Pərviz Məmmədov 1-ci, Bakı Dövlət Universitetinin tələbəsi Fəxrəddin Şəfiyev 2-ci, Bakı Mühəndisliyi Universitetindən Arzu Heydarov isə 3-cü yerin sahibi olublar. Şahmat yarışlarına gəlincə, ilk 3 yerin sahibləri Bakı Dövlət Universitetinin tələbələri olub. Murad Rızayev 1-ci, Əli Mirzəyev 2-ci, Fəxrəddin Şəfiyev isə 3-cü olmağı bacarıb. Qaliblərin hər biri mükafatlandırılıb. Bugünlük və həftəlik çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Mən sizinlə sağollaşıram. Yeni xəbərlərlə görüşmək ümidi ilə. Hələlik.